Salam əziz şagirdlər, hörmətli Binokul kanalının izləyiciləri. Bugünkü videomda Dövlət İmtihan Mərkəzinin hazırladığı yeni riyaziyyat test sorusundan faiza aid məsələlərin izahını təqdim edəcəm. Abunə olmağı və fikirlərinizi bildirməyi unutmayın. Baxaq, birinci test tapşıralım. Sinifdə oxuyan 25 şagirdən 4 nəfər deməli 5 ilə oxuyur. 25 şagirdən 9 nəfəri 3 ilə, qalanları isə 4 ilə oxuyur. 25 nəfər şagird varsa, onun deməli 4 üstüqə 9, yəni 12 nəfəri də 4 ilə oxumuş olur. Sual, bütün şagirdən neçə faizi 4 ilə oxuyur? 12 bölünsün 25 vurulsun 100%. Yəni A ədədi B-də neçə faizi düzgün tətbiq edirik? Olacaq deməli 48%. Yəni doğru cavab B variantı. 2 nömrəli testdə buna uyğundur. 3 nömrəli testdə baxaq. Sual belədir. Düyüdə 75%, arpada isə 60% nişasta var. 5 kilogram düyüdə olan qədər nişasta almaq üçün nə qədər arpa götürmək lazımdır? Nə qədər arpa götürmək lazımdır ki, onu ikisinə işarələdik. Arpanı deməli 60% nişastadır, bərabərdir olsun deyil 5 kilogram düyüdə olan qədər nişastaya bərabər. 100 ilə 75-i 25-ə ixtisar etsək 5 vurulsun 4-də 3, bu da 4-də 15 olar. 100 ilə 60-ı 20-yə ixtisar etsək 5-də 3. X də bərabərdir 4-də 15 bölünsün 5-də 3, yəni 4-də 15 vurulsun 3-də 5. 3 ilə 15 ixtisar burada 5 qaldı. 4-də 25, o da 6 tam. %25 kilogram olar ki, doğru cevap burada da B variantı olacaq. Növbəti test 4 nömrəlidir. Fərqli demək, həmişə deyir ki, tək cüt demədən fərqli test tapışıqlar. 80% spirt almaq üçün 30 litr 90% spirtə nə qədər su əlavə etmək lazımdır? Bu tip testlərə biz nəzər isə də kimyəvi riyazi testlər deyirik. Mən orada kimyadan belə bir düstur bilirsiniz. M1 kütləli omega 1%-lı və M2 kütləli omega 2% məhlulu qarışdırdıqda M1 üstə gəl M2 kütləli və omega %-lı məhlul alınır. Əgər qarışdırılan və ya buxarılan sudsa, onda bu əhəd sıfıra gedir. Çünki suyun faizi sıfıra bərabərdir. Ona görə də bu hasil sıfırlanır. Bu test tapşırığında da belədir. 80% spirt almaq 30 litr 90% məhlula deyir. Neçə litr su əlavə etmək lazımdır ki, 80% məhlul alınsın. Hər tərəfi ona ixtisar eləməklə ədədləri kiçildək. 270 bərabərdir 240 üstə gəl 8x. 8x bərabərdir 30. Buradan da x bərabərdir 8-də 30. Bu da 2 ixtisar eləsək 4-də 15. Buradan da şifahi eləsək alarıq deməli 3 tam %75. O da 4Y variantında görürük. 5-ci test tapışığına baxaq. 1-ci gün mağazdakı ərzağın 40%-i, 2-ci gün qalan ərzağın 50%-i satıldı. 2 gündə mağazdakı ərzağın neçə faizi satıldı? Deməli, bu tip misallarda deyirik ki, 1-ci gün mağazdakı ərzağın 40% demir, mağazda mal nə qədər olduğunu bilmirik. Faiz məsələlərində 100 götürmək məsləhətdir. Çünki 100-ümüz ilə 100% qəbul edirik. Deməli, ərzağın 40% satıldı.
qaldı deməli 60%-ı. Sonra ikinci gün qalan ərzağın 60%-ı qalıb da, ona görə bu 60-ın ikinci gün 50%, yəni yarısı, ki, bu da 30%. Birinci gün satılmış 40%-ı, ikinci gündə 30%. 40 ilə 30-u toplayıq, 70%-ı satıldı bu iki gündə. Bizdən də iki gündə neçə faiz satıldı soruşur ki, C variantı. 6 nömrəli test. Əmtəni qiymət əvvəlcə 40% artırıldı, sonra yeni qiyməti 40% azaldıldı. Əmtənin ilkin qiyməti necə dəyişdi? Sualı qoyulub. Bu tip testlər üçün belə bir düstur var. P kvadratı bölünsün 100%. Əvvəlcə artıb sonra azalıbsa, cavab azalar olacaq. Əvvəlcə azalıb sonra artıbsa, cavab çox vaxt artar. Məsələyə uyğun nəticə çıxardırıq deməli. Burada əvvəlcə 40% artırıldı. Sonra 40% azaldıbsa, deməli 40-ın kvadratı bölünsün 100. O da 1600, yəni 100-ə böləndə 16% deməli. Bu testlərin hansı variantda var? 16% deməli ucuzlaşdı A variantı. Sonra 7-7-yə baxaq. Malın qiyməti əvvəlcə 10% azaldıdı, sonra yeni qiyməti 10% artırıldı. Yenə P kvadratı bölünsün 100% düsturuna müraciət etsək 10-10. 10-un kvadratı da 100, elə 1% olacaq deməli. 1%, o da 7 nömrəli testdə Y variantı. 1% bunu ədəd verib də baxa bilərsiniz. Sonra 8 nömrəli testdə baxaq. Əmtəni qiymət əvvəlcə 8% artdı, sonra yeni qiyməti 10% azaldı. Əmtən əvvəlki qiyməti necə dəyişdi? Belə bir düstur var, yenə düstur verəcəm, ona görə arıcıl bunları yazıram. P1 üstə gəl P2 üstə gəl P1 vurulsun P2 bölünsün 100 vurulsun vurulsun yox, burada faiz işarəsi bərabərdir. P1 demə, artanda müsbət olur, azalanda mənfi. Əvvəlcə 8% artıb, demək, yazırıq 8, üstə gəl. Sonra 10% azaldı, yazırıq çıxılsın 10. Sonra üstə gəl, biri artar, biri azalar, demək, 8 vurulsun, mənfi 10. 100, bu da hesablamalar aparandan sonra burada alırıq cavabı, demək, sizin cavabı deyəcəm, demək, 28%. 28% 28 yoxsa 2,8 istəyirəm, demək şifahi elədim. 80 0,8 2,8 mən 2,8 faiz demək 8 nömrəli testin cavabı D. Niyə belə götürür? Bu mənfi olur cavab. Mənfi kitabı olsaydı, deməli, azalar. Müsbət kitabı 8 olsaydı, bahalaşıb yazardıq. Burada bir dənə cavab var. 10 nömrəli testlər üçün 9 yazdığım testlərə uyğundur. 10 nömrəli testdə sual belə deməli, kəndəki suyun 20% buxarlandıqdan sonra qalan suyun miqdarını neçə faiz artırmaq lazımdır ki, kəndə əvvəlki qədər su olsun. Çox sadə qayda ilə həll edəcəm. Deyək ki, kəndə 100 litr su var. Bunun 20%-ı buxarında 80 litr su qalar. Nə qədər sadə olacaq bu test tapşırıq. İndir ki, qalan su miqdarı neçə faiz artırmaq lazımdır ki, 80-i neçə faiz artırmaq lazımdır ki, əvvəlki qədər olsun. 80-i sağa keçirdik, 100-lə 80-i burada ixtisar eləsək,
5'te 4x beraberdir 20, x de beraber 25 faiz olan doğru cevap C variantı. On bir nömrəvi test oxşar test tapşırıqdır. 12 nömrəvi testə baxaq. 3 briqadadan birincisi digər ikisinin yığdığı məhsulun 33,1% qədər. Deyək ki, birinci briqada X, ikinci briqada Y, üçüncü briqada Z adlandıraq. Birincisi digər ikisinin yığdığı məhsulun birincisi digər ikisinin yığdığı məhsulun 33 tam 1/3'dir. 33 tam 3'te 1 bu 3'te 100 demektir. Bunu da yüzde 1'e yani 100'e bölsek bu 3'te 1 olar. Yani faizi ədədə çevirmek için 100 faizi bölür. Bu demektir 3'te 1'i demektir. Sonra ikincisi birinci ile üçüncünün yığdığının 25 faizine. Y de beraberdir. Yazırıq. X üstte Z. %25 de 4'te 1 demektir. Sonra devamında deyir ki, üçüncü yığdığı kadar məhsul yığıb. Üçüncü bir geldi. Bütün məhsulun neçə faizini? Üçüncü bir geldi Z'dir. Bütün məhsul X, Y, Z. Neçə faizini? %P. İndi birincidən biz yaza bilərik, hər cəl 3'ə vursaq, 3x bərabərdir, y üstə gəl z. Hər cəl 4'ə vursaq, 4y bərabər x üstə gəl z. Sonra ikincidən biz buradan x bərabərdir, 4y çıxılsın z'i gətirib, birincidən x'in yerinə qoyaq. Onda olacaq demək 3 vurulsun 4 y çıxılsın z bərabər y üstə gəl z. Bu da 12 y çıxılsın 3 z bərabər y üstə gəl z. Y2 soldakı 11 y 3 z'i sağa keçirsək 4 z alarak demək. Buradan Y 4K, Z'de 11K yazabilirik. Şimdi, çünkü burada Y demek 4 ile mütenasibdir. Z'de 11 ile. Yatırıp burada yerine yazsak, onu da farklı yazsak. X beraber 4. Y 4K'dı mı? 4'ü 4'e 16K çıxılsın. Z'de 11K. Onda X de beraber olacak 5K. Şimdi bunları getir burada üçüncü ifade nezir alsa Z bizde demeli 11K'dı mı? 11K beraberdir. X 5K. Y 4K. Z'de 11K. Burası %P faiz. 5, 4, 9, bu da 20 eləyər. Deməli, 11 ta bərabərdir 5-də P. Burada da K. K-lar ixtisar gedər. P bərabərdir 55 faiz olacaq. Test tapşırığının cavabı variant deməli C variantı. On üç nömrəli test tapşırığına baxaq. Sinifdə 5 ilə oxuyan şagirdlərin faizi 3,5 ilə 4 faiz aralığında olar. Sinifdə ən azı neçə şagird olar? Deməli 3,5 faiz bu demək sinifdə x şagird vardı. %3,5 x ilə
%4x. %4x'i aşağıda yazıq. Bunu ikiye vursaq surət məxrəcini 2 30 %7x. Bu isə 4-ə ixtisarlısa 25-də 1x və ya x. İndi şagirdlər tam ədəd olduğundan %7x-in tam olması üçün x burada 200 olmalıdır. Burada isə 25 olmalıdır. Demək şagirdlərin sayı 25-dən çox 200-dən az olur. Ən az onda 26 olacaq. Doğru cevap A variantı. On dört nömrəli test tapşırığına baxaq. Deməli, sinifdə 25 şagird olur, onlar 40%-i qızdır. Onda qızlar olacaq 25-in %40-ı, yəni 10 qız şagird var sinifdə. Bu sinifə bir neçə qız da qəbul olunduqdan sonra sayını bilmirik, 13-də gəldi, x yazırıq. Qəbul olunduqdan sonra qızların sayı bütün sinifin 50%-ını təşkil etdi. İndi bütün sinif əvvəl 25 idi, bir neçə qız gələndən sonra 25 üstə gəldi, x oldu, vurulsun %50, yəni 2-də 1. İxtisar edirik. 2, 1, hər tərəf 2-yə vursaq, 20 üstə gəl 2x bərabər 25 üstə gəl x. Buradan x bərabər 5 olar. Deməli, bir neçə qız oldu bunlar 5. 14-də doğru cavab C variantı. 15 nömrəli testə baxaq. Birinci qabda duzluğu 20%-dan 30 litr, ikinci qabda duzluğu 30% olan 20 litr məhlul var. Bir qaba töküb qarışıqda alınan məhlulun duzluğunun neçə faiz olduğunu tapın. Bayaq da buna uyğun birini eləmiş. M1 omega 1 üstə gəl ki, omega 2 bərabərdir. M1 üstə gəl M2 sın omega kimyadan bu cüstürü bilməlisiniz. Və M1 kütləli omega 1%-lı. Bizim test tapşırığında 30 litr 20%-lı. 30 litr 20%-lı. Məhlula 20 litr 30%-i. 20 litr 30%-i. Bərabərdir. 30 litr üstə gəl 20 litr neçə faizli? X faizli. 2, 3. Burada 600, 600 eləyər. 1200 bərabərdir. 50 vurulsun X. X də bərabərdir. Hər şey ona ixtisar edirsək. 120 bölünsün 5, 12-də 5, 2 dəfə 24%-lı məhlul alınar. 15 nömrəli testin cavabı 24 olacaq. Sonra 15 nömrəli testdə baxdıq deməli. Şimdi 16 buna uyğun 17 nömrəli testdə baxaq. Birinci bağlamlı kitabların 6%-ı. Deyək ki, birinci bağlamada X kitab var, ikinci bağlamada Y kitab var. İki bağlamada cəmi 120 kitab var. Amma birinci bağlamadakı kitabların 6%-ı. 6% %6 0 tam %6%-ı. İkinci bağlıqda 30%-ı, yəni 0 tam 3 y bərabərdir 120-nin 20%-ı. 120-nin %20-si. Bu da 24 deməkdir. Yəni 24 kitab. Burada tənliklər sistemi aldıq. Birinci tənlik bunun hər tərəfini biz vuraq
yüzeye. Onda birinci tanelik olduğu kimi kalsın. Məqsədim tam ədədlərə çevirməkdir. Çünki tam ədədlər üzərində əməlləri eləyəndə şagirdlərimiz demək olar səhv buraxmır. İkinci tənliyi yenə biz hər tərəfi 6-ya bölsək, x üstəgəl 5y bərabərdir 400 olar. Birinci tənlik olduğu kimi qalsa x üstəgəl y bərabərdir 120. Elə sadələşdi tənliklər sistemimiz. Burada biz ikinci tənlikdən birinci tənlik çıxsa x'lar gedər. 5y'den y2 çıxanda 4y, 400'den de 120 çıxanda 280. Buradan da y beraber 70. Bu neydi? İkinci bağlamadaki kitabların sayı. Ama bizden soruşu ikinci bağlamada neçə tane ana dili kitabı var? Ana dili kitabları da bütün kitabların ikinci bağlamada 30 faizdir ki bu da 21 olacak deməli. 17 nömrəli testin cevabı olur 27. 19 nömrəli testə baxaq. Dairəvi diaqramda maşın dillərində 2017-ci ildə satılmış maşınların faizlə miqdarı verilmişdir. Dillərdə satılan sedan tipli maşınların sayı digər satılan maşınların sayından 40 ədəd çox olarsa neçə truk tipli maşın satılmışdır? Deməli, sedandan fərqli digər maşınlar 18, 36, 48%-dir. Tüm maşınların sayını bilmirik. X ilə işarələyək. X-in %48-i. Bundan 40 ədəd çoxdur. Sedan tip maşınlar. Sedan tiplərində bütün maşınların %50x-idir. Buradan da 40 bərabərdir. %52 çıxılsın 48x. Bu da bərabər %4. X. Buradan da x bərabərdir. Olacaq 4 ilə 40 yoxsa burada 10 min olacaq. Çox olmaz. Neçə truk tipli maşın? Bütün maşınların sayını tapmışıq. 1000 maşındır. Truk tipli maşınlar isə bütün maşınların 12%-dir. Ona görə də 1000-in yenidən tapırıq biz 12%-dir ki 100 ilə bu 2 sıfır ki onu da 12-yə vuranda 120 deməli. Test tapşırığının cavabı olacaq 120. 20 nömrəli test tapşırığı buna uyğundur. 21 asan test tapşırığı olsa da fərqli olduğundan yazaq. Eyni məhsul dalışına 40 kombayn müəyyən sahəni 10 günə biçə bilir. Kombaynlar sayını 25% artırsaq, 25% 40 üstə gəl, 40-ın 25%, yəni 4-də 1-i, o da 10, 50 olacaq indi. 25% artır, 10 dənəsini artırır neçə günə. Kombaynlar sayını artıranda günlərin sayı azalar. Yəni bunlar ters mütənasib. Düz olanda tənasibli belə çarpaz vurur. Ters olduğundan belə vurur. 50 vurulsun. X bərabərdir 400. Buradan da X bərabərdir 8 gün olacaq bu test tapşırığımızın cavabı. 22 de buna uyğundur. 23 nömrəli testə baxaq. Paltonun qiyməti 500 manat idi. Onun qiymətini 20% artırdıqdan sonra yeni qiyməti daha 30% artırdılar. Paltonun indiki qiyməti neçə manatdır? Paltonun qiyməti əvvəlcədən 500 manat. Bunu artırdıq biz 20%. 20% artma bu %120 deməkdir. Bu yeni qiymətidir. Mən bir dəfəlik yazacağım. Yeni qiyməti 30% artırdılar yəni %30 belə yazmaq ona görə səmərəli ixtisarlar rahat aparmaq olur. İndi fikir verin. Burada 100 ilə 500-ü ixtisar edirik. Burada 5 qalar.
Bu %2'den 0 bunlarla gitti. 3 12 36 5 vurursun 36 5 bu da 180. Deməli 23 nömrəli testin cavabı oldu 180. Ama burada MT'nin indi əvvəlcə 500 idi. İndi yeni qiyməti tapmaq 500 üstə gəl 180 bu da olacaq 500 500 manat onun qiyməti 20% artdı sonra yeni qiyməti 30% artdılar 3 baxaq görə hesab xətası eləmir. Bu doğrudur. Burada bir şey yaddan çıxıb deməli 500'ün 20% 100'dür. Bir də deməli əvvəl 500 idi. Bunu 100 600 sonra 600'ün 30% 180 bunları toplayanda olacaq 780. Bunu daha sadə yazmaq olardı. Məli gəlir ki başa düşdünüz. Yoxsa yenə yorumlarda yazarsınız. Fərqli izahını da yazarım. 25'e baxaq. Malın qiyməti əvvəlcə 8% sonra 4 dəfə azaldılar. Malın ilkin qiyməti neçə faiz azaldı? Malın ilkin qiyməti 100% idi. Bunu 8% azaldanda çıxılsın 8% qaldı deməli 92%. Sonra bunu 4 dəfə azaldırıq. Demək 100 manat idi. 100% oldu deməli malın ilkin qiyməti 100 manat götürsək 100 man. Onu 8% azaldanda oldu 92 manat. İndi onu biz 4 dəfə azaldırıq. 9, 2, 12, 4, 3, 23. İndi oldu 23 manat. Demek ki, əvvəl 100 manata satılırdı MT. 8% ucuzlaşdırdıq, satılır 92 manata. Bir de 4 dəfə ucuzlaşdırdıq, indi satılır 23 manata. Bizden ne soruşulur? Malın ilkin kimi neçə faiz azaldı? 100 faiz idi, 23 manatımız da 23 faiz olur. Ona göre deyirəm ki, 100 manat götürmek, 100 götürmek faiz meselelerinde işimizi rahatlaştırır da 77 faiz azaldı. 26 buna uyğundu. 27 nömrəli testə baxaq. Məhlumdaki duzun miqdarını 20% artırıb. Suyun miqdarını 30% azaltdıqdan sonra məhlulun miqdarı dəyişmədi. İlkin məhlulda duz neçə faiz idi? X, Y-nə yox, duzu D hərfinə, məhlulu da M hərfinə işarə edək. Yəni, məhlumdaki duzun miqdarını, suyun miqdarını 30% deməli. Duzun miqdarı bu da suyun miqdarı. Bərabər duzun miqdarını 20% artırmaq bu 1,2 dəfə artırma deməkdir. Məhlumdakı suyun miqdarını isə 30% azaltdıqda onun 0,7-si. Mən bunu su yazaq istəyirsiniz. Su. Su. İndi buradan 0,7-si-ni sola keçirsək 0,3-si. Bu da D'ni de sağa keçirsək 0,2D. Bu demek her tarafı 10'a vursaq 3 su 2 duz. Burada ne demekdir? Su demeli 2 kana mütenasibdir. Duz da 3 kana mütenasibdir. Bu hesablamalardan sonra əvvəlcə duz suyun ilki mevdu duz neçə faiz idi? Duz üstə gəl su neçə faiz idi? Burada nisbətləri indi yazırıq. Duz 3K'dır. Duz üstə gəl su 5K'dır. Vurulsun 100K'lar ixtisar getdi. 120 bərabər 60% imiş.
28 nömrəli testə baxaq. 6 ton 90%-lı spirtə neçə ton su əlavə etmək lazımdır ki, 80% spirt məhlulu alınsın? 6 ton 96% spirtə neçə ton su əlavə etmək lazımdır ki, 80% məhlul alınsın? 6-nı vursa 96'ya 576 ixtisarlar aparmadım. 480 80 x. Buradan da x bərabərdir 576'dan 480'i çıxanda 96, bu da 80, o da 1,2 ton. Yəni 1,2 ton su əlavə eləsək 80%-lı məhlul alarıq. 28-dən sonra 29 buna uyğundur. 30-a baxaq. 250 qram 20%-lı şəkər məhluluna neçə qram su buxarlandırmaq lazımdır ki, 25% məhlul alınsın? 250 qram 20% məhluldur. Neçə qram su buxarlandırın? Yenə bayaqki düsturda onun həddin biri yoxa çıxır. Burada buxarlanma olduğu üçün çıxılsın x yazırıq. Bizə deyir ki, deməli 25% məhlul alınsın. Hə, 25 ilə 250-ni ixtisar, burada 10 qalar. Onu da 20-yə vuranda 200 bərabər 250 çıxılsın x. X də bərabərdir 50 qram. Mən 50 qram buxarlandırsaq 25%-li alınar. 32 nömrəli test tapışına baxaq. Gün ərzində bacan əvvəlcə məhlulun məbləğin 40%-ni, sonra qalan məbləğin 40%-ni götürürsə və ilkin məbləğin neçə faizi qalar? Bunu bayaq verdiyim düsturu eləyəcəm. P1 üstə gəl P2 üstə gəl P1 sun P2 100% bərabərdir. P1 demək 40%-ni, sonra 40%-i götürür. Hər iki dəfə götürülür demək. Mənfi 40, mənfi yazıq götürülür üçün. Sonra üstə gəl mənfi 40, mənfi 40-a vurmalıq. Onlar müsbət eləyir, ona görə yazmadım. Bərabərdir mənfi 80, üstə gəl 16 faiz bərabərdir 80-dən də 16 çıxanda 60 4 64%. Bu mənfi olduğundan 64% azalar deyirik. 64 cavab. 32-dən sonra baxaq, biz 33 buna uyğundur. 34 nömrəli test tapşırığına baxaq. 5-ci şagirdin 1/5 hissəsi qızdır. Oğlanların isə 25%-i əlaçıdır. Əlaçı olmayan oğlanlar bütün şagirdlərin neçə faizini təşkil edir? 1/5-i deməli qızsa, 1/4-ü onda olur oğlan. 1/4-ü oğlandır. Oğlanlar isə 25%-i əlaçıdır. 5/4-ün 25%-ni tapaq. 25%-də 1/4 deməkdir. Deməli, oğlanların da 1/5-i əlaçıdır. Bizdən isə əlaçı olmayan oğlanlar bütün şagirdlərin neçə faizini təşkil edir? 25% əlaçıdırsa, deməli, 25% əlaçı, 5/4, 5/1. 5/4-dən çıxırıq 5/1-i,
Beşte üçü elaçı değil deməli. Elaçı değil. Elaçı olmayan oğlanlar bütün şagirdlerin neçə faizini təşkil edir? 5'te 3'dür. Bunu da 100 faize vursak biz. Bu da 60 faiz olacak cevap. 34, 35 buna uygundu. 36 nömrəli testə baxaq. 2 rəqəmli ədədin 20%, 2 rəqəmli ədədi AB adlandıraq. Bunun 20% bərabərdir onun rəqəmlərin cəminə. A üstə gəl B. 100 ilə 20-ni ixtisas edirik, bu 5-də 1. AB ni yaza bilirik 10A üstə gəl B şəklində. 5-ə vuranda 5A üstə gəl 5B. 5A'nı sola keçirsək, əks işarə ilə 10A'dan çıxandı 5A, B'ni də sağa keçirsək 4B. Burada bizdən soruşur deməli, bərabər bu ədədi tapın. Onda A olur 4, B olur 5. Onda AB ədədi olacaq 45. 36 növrəli testin cavabı deməli oldu 45. 37 buna uyğundur. 38 nömrəli testə baxaq. 40 manat dəyəri olan çaydan 15% endirimlə satılır. 15% endirimlə satış nə deməkdir? 40 çıxılsın 40-ın 15% o da olacaq deməli 6. 40 çıxılsın 6 o da 34 manata satılır deməli 15% endirimləndi. Sual nə qoyulub? Alıcı 2 belə çaydan aldıqda xəzinədara 100 manat verərsə, qaytarılan qalıq neçə manat olar? 100 manat verəndə 2 dənəsini alıbsa 34 vurulsun 2 68 o da 32 olacaq bu test tapşırığının cavabı. Sonra baxaq 38 bir 39 buna uyğundur. 40 nömrəli testə baxaq. 60% spirt məhlundan 20% götürülüb yerinə həmin miqdarda su tökdülər. Alınan məhluldakı spirtin faizlə miqdarını tapın. Oradan spirt məhlundan 20% götürülübsə, o götürülən duzdur. 60% spirt məhlundan nə deməkdir? 100 litrdə 60 litr spirt var deməli. 60-ın deməli tapırıq 20%-ını bu eləyər 12. Spirt məhlundan 20% götürür. 12 litr götürüb deməli 60-dan 12 çıxanda 48 olacaq. İndi 48% spirt qalıbsa, indi olacaq 48%-dir də. Burada qeyri-adi bir şey yoxdur, yəni çox olsan test tapşırıqdır. 43 nömrəli test tapşırığına baxaq. İndidən onu deyim ki, bu 43-dən sonraki test tapşırığını növbəti videoda paylaşacağım. Sinifdəki qız şagirdlərin sayını 30% artırıqda. Qız şagirdlərin sayını x-nə işarələyək. Oğlan şagirdlərin sayını da y-nə. Qız şagirdlərin sayını deyil, 30% artırdıqda. Onda olur 1 tam 10'da 3x qızların sayı. Artırdıqda qızların sayı, oğlanların sayından 2 nəfər az olur. Yəni y çıxılsın, x olacaq. Sonra deyir ki, davamında qızların sayı 50% azaltdıqda. Onda 0,5x olur. Onların sayı oğlanların sayının 3-də 1-nə bərabər olur. 3-də 1 y. Buradan biz ikinci tənlikdən y bərabər 1,5x yazıb, birinci tənlikdə
1 tam onda 3x beraber y'in yerine 1 tamında 5 x çıkılsın 2. Hemen bu terliği helleyek. 1 tamında 5'i sola geçirdik. Tamında 5x beraber mf 2. Buradan mf 0 tamında 2x beraber mf 2. X de beraberdi. Evvelce her tarafı 10'a vur. 20 bölünsün 2. Mf'i 10'a vurup 2'ye bölsek 10. Kız şagirdlerini say. Sınıftaki şagirdlerini sayını soruşur. Kızlar 10 ise oğlanlar 1 tam onda 5 defa çok. Yani 15 de oğlan. Onda cemi olacak sınıfta 10 üstte gel 15. 25 şagird. Yani testimizin cevabı olacak 25. Bizi izlemekte devam edin. Abone olmağı ve fikirlerinizi bildirmeyi unutmayın. Özünüze yaxşı baxın. Yine okulda kalın. İzlediğiniz için teşekkür ederim.